kimi tuturam Quba rayonunun Çayqışlaq kəndinə ərə getmiş 1974-cü il təvəllüddü Qasımova Qənirə Hüseyn qızı sənə. Sənə nə düşmüşdü, hə? Məni aparıb Təbrizə calayırdı, məni bədbəxt eləyirdi. Mənim şəhərdə malım da var idi, qoyunum da vardı, yaxşı yaşayışım da vardı. Sənə nə olmuşdu ki, Təbrizlə söz bir olurdun, dil bir olurdun ərunla. Mənim yolumun üstə Təbrizi çıxartırdın, hə? Sənə nə düşmüşdü? Pul vermişdi Təbriz sənə. Zəhmət çək, mənim 500 manat pulumu al Təbrizdən göndər ya özün göndər. Gəlirəm efirlərin birinə, yeni ildən sonra 2026-cı ildə səni də, sənin o şətəlağız Ərun Qasımı da gətirəcəm efirə, görüm ər arvad sizə nə düşmüşdü ki, Təbrizin yanında özünüzə xatır qazanırdınız. Təbrizi mənim yolumun üstə çıxartırdın. Sənin həcəmətlə qələyədə, Üçdalda, nə bilim İvanovkada nə hoqqalar çıxartmısan üstünü açacağam. Həcəməti də ora gətizdirəcəm. Bu Təbrizi də ora gətizdirəcəm ki, rüşvətdən ora bura Təbriz basırdı. Bax onu deyirəm, zəhmət çək. Təbrizin mənim əlimdən məcbur aldığı 500 manatı sən verginə. Sənə insan həyatı zarafatdır, hə? İfritə. Eləyirdim. Nəyin hayfını alırdın məndən, hə? Sən 100 dənə hoqqalar durğuzurdun. Qasıma gedincə 50 min hoqqadan çıxırdı. Sənə deyirəm buradan, get Quba rayon polis idarəsinə yaz ərizə qoy, Təbrizi çağırtdır ora, mənim 500 manat pulumu versin Təbriz. Gələcəm, elə bilmə hədə qorxu gəlirəm sənə. Gələcəm yeni ildən sonra efirlərin birinə. Daha bu ad kimi olmayacaq, Space kimi olmayacaq ki, Təbrizlə Züleyxa 5000 manat hərəsi pul göndərirdilər Space-ə ki, Qərənfili çağırma, heç bir köməklik eləmir. O efir daha rüşvət götürməyəcək. Zəhmət çəksin Təbriz geydə mənim 500 manat pulumu versin. Tap Təbrizi hardan var canın çıxsın 500 manat pulumu al Təbrizdən göndər. Səni nə hədələmirəm, nə qorxutmuram. Həqiqi sözümdür. Gəlib çıxacağam, səni ifşa eləyəcəm. Sənin bütün sırlarının üstünü açacağam. Sən onu o oynaşın, həcəməti də gətizdirəcəm ora. Ondan sonra alarsan payı, ondan sonra biyabur olarsan. Mən sənin üçün nə Həbib deyiləm, nə Gülçin deyiləm, nə başqası deyiləm ki, getdin atanı oğula düşman elədin, gəlini qeynatıya düşman elədin. Çayqışlağı da qətdin biri-birinə. Zəhmət çək 500 manat pulumu sən göndər. Həyyasız ifritə, qoca köpək.